Baş nazir kürsüsündə oturan adam o qədər əxlaqsızdır ki, parlamentdə deyirlər ki, plançasın kolu sındırılıb, bu yalandır deməyə icazə verir. Siz onun həyasızlığına, siyasi əxlaqsızlığının ən yüksək təzəhürünə bax. Bu fikir Genesis Armeniya Analitik Mərkəzinin və ya fondunun direktoru politolog Abraham Qasparyan 24 TV kanalında səsləndirib və əlavə edib ki, vaxtı gələndə hər şeyə görə cavab verəcəklər. Xatırladaq ki, iyunun 12-sində polis İrəvanın Baqramyan prospektində etirazçıları dağıtmaq üçün xüsusi texnikadan, həmçinin səs-küylü qumbaralardan istifadə edib. Nəticədə 101 nəfər xəsarət alıb. Genesis Armeniya Analitik Fondunun direktoru politolog Abrahamyan Qasparyan özü də çox sayılı xəsarətlərlə xəstəxanaya çatdırılıb. Ciddi xəsarət alan sağ əlinin barmaqları qopan Gesai Karamyan bir neçə dəfə əməliyyat olunub. Qasparyana görə Ermənistan bugün sahibsiz qalıb, Rusiya ilə münasibətlər pisləşib, qərbdən isə heç bir təminat alınmır. Dialoqdan imtina edən Azərbaycan bununla öz qiymətini artırır. Sünikdən, yəni Zəngəzurdan keçən yoldan danışan Qasparyan qeyd edib ki, Rusiya Sünikdən keçən yolu alacaq, qalanı isə teatr olacaq. Rusiya Federasiyası Sünik üçün mübarizə aparacaq. Onun Türkiyə və Azərbaycanla problemləri var, onu həll etməlidir. Biz isə xalq olaraq özümüzü məhv etməyi dayandırmalı və Rusiya ilə dialoqa başlamalıyıq. Biz bugün qurbanlıq quzu psixologiyası ilə bölgədə öz sözümüzü deyə bilmirik. Canavarlar, qurtlar buna imkan vermir. Biz özümüzü məhv etməyə doğru gedirik.